Yox, deyin, yox, içim mən götürürəm. Mən həmən adam gətirəcəm, üstünə də qoyacaq. Xahiş edirəm, ölçü götürün barəsində. O kənd sovetinin nümayəndəsi problem yaradır. Yaxşı. Olmaz axı, bu seçki haqqında qanun vericinin pozulmasıdır. Namizədlərə bərabər şərait yaradılmır. Biz sizdən öncədən də xahiş elədik ki, bu şəraiti yaradınız. Siz də biraz səbirli olun. Səbir qoymamısınız axı. Biz yaxınlaşırıq, xahiş edirik sizdən. Var mı şey səbir? Vətən, mən sizə müraciət edirəm. Sən bir həftə sən burada, sən qaşının üstə gözün var deyən var. Mənə bir həftədə qoyduğunuz hörməti bilən qoymadınız. Köməklə bağlı, diqqətlə bağlı. O kömək adamız müəllim gəlir. Vətəndaşa müdaxilə eləyir ki, sənin nə işin var burada, çıx get burdan. Vətəndaş deyir o, yəqin ki, onun oğludursa. Oğlu deyil, oğlu deyil, özü yaşlı bir adamdır. Xahiş edirəm, qışqırmayın. Yox, mən qışqırmıram, bizi siz belə həddə çatdırırsınız. Mən sizə yaxınlaşdım, öncədən xahiş elədim, təşəkkür elədim ki, bizə problem olmuyor bugünə qədər. Amma bugün niyə bu problem olmuyor? Problem olmuyorsa bugün də yox. Bugün problem var, mən problemlə bağlı sizə müraciət edirəm. Yoxdur problem, deyil. İndi siz problemi inkar eləməyiniz problem olmaması deməkdir ki, yalandan. Yox, sən yalandan problem var deməklə, sən kimə göstərsən azı? Mən adamın qoluna girdim, sizə göstərdim. İndi siz onu görmək istəmirsiniz. Mən gördüm. İndi sən imkan ver, gedim sözümü deyim da. Mən xahiş edirəm. Təkrar olacağı təqdirdə biz polislə artıq... danışsın, kimdirsə onu aparsın ki, bu təxribat yaratmasın. Normal şərait yaratmasın. Deyəcəm, deyəcəm, doğru. Polis aparsın, görsün kimin izahat alsın. Bəlkə təxribatla məşğuldur. Sizin əleyhinizdir. Yox, təbii ki, adamlar elə təxribatdır. Təxribatla o zaman da polis aparsın. O təxribat deyildi. O icra strukturları tərəfindən təşkil olunmuş, məqsəd yönlü sürətdə bir fəaliyyətdir ki, nedir bu sizə elə gəlir? Yox, mənə bu da mənə elə gəlir. O mənə elə gəlir ki, bu boyda rayon rəhbərliyi iştirak elədiyi halda əgər biri çıxırsa bu rayon rəhbərinin yerinə hüzur olmamasıdır ya da onun təşkil etdiyi bir aksiya. Yox, heç kim təşkil etmir. Bu ikisindən hər hansıdırsa ikisi də rayon rəhbərinə hörmətsizdir. Təşkil olsaydı, sən niyə bu həftə artıq hər hansı bir problem olardı, hər hansı bir söz deyərdi və səni məcbur elərdik, nəsə başqa işlə məşğul olardı. Yox, hər halda məni yox, yerdəki adamızı məcbur edirsiniz, ona orada, görə də bilirsən nə var? Bəli. Siz qapı-qapı düşüb pul paylayəndə, dəvətnama verəndə, evlərə kağız verəndə, seçki qanunu vericiliyi ilə mitingə pulunu adam gətirmirlər. Pul nədir? Pul, vəsait verib adam gətirmirlər. Mən istəyirsiniz mi? İstəyirik. Biz bilirik siz vətəndaşlara pul təklif edirsiniz, evlərə paket verib sizi. Bu təxribat budur. Onların hamısını özü istəyirsinizsə, sizin öz adamlarınız gəlsin deyə siz bəli belə edin. Təxribat budur. Yəni pul verməklə biz yaratmırıq. Gəlin. Sakit geçsin şimdi. Sakit diye gözler geçsin, hemen geçsin. Size teşekkür edeyim. Sonra karşı eledim ki bugünkü probleme şahit oldum. Ne oldu sen 10 gündür teşekkür eledin. Büyüyen birden bire mesele karıştı. Ben öyle indi tekrar danışıyorum. Çok çabuk sürekli artık mani eylemeye başlıyorlar. Yakınlaşırlar insanlara problem yaratırlar. Çok çabuk sürekli. Yani insanların çok geldiğini görüp yaxınlaşırlar, onları açıq formada uzaqlaşdırırlar. Mən rəhbəriyə yaxınlaşıb deyirəm, onlar deyirlər ki, belə bir şey yoxdur, siz şikayət açırsın cəmaata. Polisə müraciət edirik ki, barəsində ölçü götürün, polis də susqunluq içərisindədir. Yəni bu hiss olunur ki, rayon hamısının şəkili çəkilibdir, amma hiss olunur ki, bu rayon rəhbərliyinin bilavasitə təşkil elədiyi bir təxribat kampaniyasıdır. Bəli, bəli, bəli. Yəni mən, bəli, buradadır, mən etirazımı da dedirdim, amma ölçü götürmək istəmirlər.